Paytaxtın Xəzər rayonunda qətl hadisəsi baş verib. Hadisə rayonun Buzovna qəsəbəsində. Hazırda dayandığımız bu ərazidə qeydə alınıb. Yerdə qan izlərini də görmək mümkündür. Məlumata görə bu evdə yaşayan Etiqad Hacıyev 70 yaşına çatmayan oğlu ilə birlikdə qonşuluqda yaşayan Qurban Məlikovla mübahisə edib. Daha sonra həmin mübahisəyə Könül Məlikova və Məzahir Məlikov qoşulub. Mübahisə zamanı Etiqad Hacıyev 70 yaşına çatmayan oğlu ilə birlikdə həmin şəxslərə çoxsaylı bıçaq xəsarətləri yetirib. Hər üç şəxs ağır vəziyyətdə xəstəxanaya çatdırılsa da Qurban Məlikovun həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı Xəzər rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci, yəni qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb. 70 yaşına çatmayan şəxs iş üzrə şübhəli şəxs qismində tutulub. Hazırda ibtidai istintaq davam edir.